Salam, hoş gördük hər birinizi. Bu günləri mən çox gözəl, çox ləzzətli, çox asan iftar üçün yemək hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonacan izləməyi unutmayın. İndi isə keçik hazırlanmasına. Hazırlamaq üçün 4 ədəd toyuğun sinə ətini uzunsov şəkildə incə-incə doğrayıram. Toyuq ətini doğradıqdan sonra 1 ədəd böyük soğanı yarım aypara şəklində doğrayacağım. Soğanı doğradıqdan sonra 2 ədəd şirin biberi uzunsov şəkildə doğramağa başlayıram. Lazım olan nə varsa doğrayıb bir kənarda gözlədirəm. İndi isə bir tabağın içərisinə bir qədər bitki yağı əlavə edib, isindikdən sonra doğradığım toyuğun döş ətində əlavə edib bir qədər qovuracağım. Toyuq əti 5 dəqiqə qovrulduqdan sonra doğradığım soğanı da əlavə edib yenidən təkrar qovuracağam. Soğanla birlikdə 5 dəqiqə qovrulduqdan sonra toyuq əti, doğradığım biberləri də əlavə edib, yarım yemək qaşığı, yemək duzu əlavə etdikdən sonra təkrar qarışdırıb, qapağını bağlayıb birlikdə qovuracağım. Biberlər də qovrulduqdan sonra 1 çay qaşığı sarı kök, 1 çay qaşığı qırmızı şirin toz biber, yarım çay qaşığı qara istiot, yarım qaşığı da pul biber əlavə edib təkrar qarışdırıb qapağını bağlayıb 5 dəqiqə qovuracağam birlikdə. Ən sonda isə 2 yemək qaşığı biber tomatı əlavə edib 5 dəqiqə qovurduqdan sonra ocaqdan götürəcəm.
Hazırladığım yemeği gördüğünüz bu mini lavaşdan içərisinə əlavə edəcəm. Bu lavaşları özüm hazırlamışam. Hazır lavaş alıb bu ölçüdə kəsib hazırlaya bilərsiniz. Hazırladığım yemeği lavaşın orta hissəsinə əlavə edib pişirmə qabımın içərisinə düzməyə başlayıram. Düzərkən kənar hissələrinə dağılmamaq üçün bu qaydada kasadan istifadə edirəm. Pişirmə qabımı tam doldurduqdan sonra rəndələnmiş Holland pendirini hazırladığım yeməyin üzərinə əlavə edirəm. Gördüyünüz bu qaydada orta hissəsinə yerləşdirirəm Holland pendirini. Holland pendirini də əlavə edib bitirdikdən sonra 250 dərəcəli sobada 15 dəqiqə bişirəcəm. Və budur, mənim yeməyim artıq gördüyünüz kimi hazırdır. Çox gözəl alındı, rəngi mükəmməl, dadı çox ləzzətli. İnanın ki, yedikcə yemək istəyəcəyiniz bir yeməkdir. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub, zil butonunu aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonradan izləyib, yaxınlarınızı paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.